Mel, o burada neynir? Mel, onlar sənə nə eləmişdilər? Heç nə. Sən bura necə gəlib çıxmısan? Bəsdir, hay-küy salma. Gör məni haralara gətirib çıxarmısan? Utanmırsan? Mən səndən xahiş eləməmişdim gələsən. Sakit olun xanım Maysa, artıq hər şey ötüb keçib. Gəldim ki səni buradan çıxarım. Gəlməsəydin bəlkə də öləcəydin. Nəyəcə puluna heyfin gəlməyib? Çıxaq gedək buradan, sakit olun. Gəlin gedək. Gəlin. Xanım Maysa, gəlin. Nə baş verdiyindən xəbərim olmadı. Amma yəqin vacib məsələ idi. Deyəsən Meli həbs eləyiblər. Maysa demək istəmirdi. Məndən gizlətdi. Mən çox narahatam Telmina. Çox narahatam. Sən də ört-basdır eləyirdin də. Biləndə ki, sesi o marixuana çəkir, ona heç nə demədin. Heç nəyi boynuna almırdın. Hamıdan hər şeyi gizlədirdin. Düz demirəm? Bunlar ayrı-ayrı şeylərdir Telmina. Mənim üçün heç bir fərqi yoxdur. Yox, sesi o heç vaxt narkoman olmayıb. Marixuana çəkməyib. Amma Mel kokaina girişib. Atan da bilir bunu. Atanın bundan xəbəri var. Ondan soruşa bilərsən. Ana, sesi onu Mellə müqayisə eləmək olmaz. Onlar bu yola bir yerdə addım atıblar. Xanım Lidiyan, işimi qurtardım. İndi gedirəm ət almağa. Sizə bir şey lazımdır? Yox, heç nə lazım deyil. Bura bax, de görüm mənim otağımda yenə Kreuza yer yığış eləyir? Yoxsa sən? Yox, bu işi mən görürəm. Nəsə olub? Yox, sadəcə maraqlıdır ki, o çox istəyirdi mənim otağımı təmizləsin. Hərçənd ona heç buyuran da yox idi. Kreuza çox qəribə qadındır. Hə, çox qəribə qadındır. Hə. Ana, tərpənir. Qoy baxım. Hiss eləyirsən? Nə maraqlıdır ana. Mənim nəvəm. Karla, təzə xəbəri eşitmisən? Nə xəbər? Hovuzda şənlik olacaq. Dora Bria da orada olacaq. Serfinq üzrə çempion. Hə, özüdür ki var. Ana, nə maraqlıdır. O serfinq üzrə məşqlər aparacaq. Mən də ora gedəcəm. Doğrudan ana. Mən artıq yazılmışam. Axır ki istədiyinə çatdın. Bu Küba